Azərbaycanda son sutkada koronavirus əleyhinə 27542 vaksin vurulub. Nazirlər Kabineti yanında operativ qərargahdan axar nöqtəcə verilən məlumata görə, bir gündə birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 22034, ikinci mərhələdə isə vaksinasiya olunanların sayı 5508 nəfərdir. Ölkədə vurulan vaksinlərin ümumi sayı 1299932, birinci mərhələ üzrə vaksinasiya olunanların ümumi sayı 859338, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 439985 nəfər təşkil edib. Nikol Paşinyan Qarabağ və Ermənistan sakinlərinə yalnız azərbaycanlılar və türklərlə parlaq gələcək vəd edir. Yeni Sabah nöqtəsi xəbər verir ki, bu barədə Ermənistanda nəşr olunan Raparak qəzeti yazıb. Nəşr Ermənistan baş nazirinin Azərbaycan və Türkiyə ilə yaxınlaşmaq səylərinə diqqət çəkib. Gedişat Ermənistan və Qarabağın gələcəyinin türklərin yanında və türklərin hesabına olacağını göstərir. Ermənistandan köçün mənfi tarazlığı da bunu göstərir. Ölkədən gedənlərin sayında da başa düşürük ki, bu gələcək qurulmadan əvvəl Ermənistanda heç bir erməni olmayacaq. Qəzet son bir ayda Ermənistandan xarici ölkələrə üz tutanların sayının kəskin şəkildə artdığını yazıb. Yayımlanan statistik məlumatlara görə, yalnız bu ilin mart ayında Zvarsnov və Şirak hava limanlarında 74.197 sərnişin Ermənistan vətəndaşları daxil olmaqla yola düşüb. 42.283 vətəndaş isə qayıdıb. Mart ayında gediş-gəliş arasındakı fərq 31.914 nəfərdir. Müfəssəl plan olmadığı və ya onun müddəti bitdiyi halda tikintiyə icazə verilməsi və ya məlumatlandırma icraatı məqsədləri üçün tikinti layihələrinin onların həyata keçirəcəkləri ərazinin planlaşdırılması sənədlərinə, baş planlara və ya ümumi planlara, habelə müfəssəl planın hazırlanması zamanı nəzərə alınan tələblərə uyğunluğunun müəyyənləşdirilməsi qaydalarına dəyişiklik edirib. Publika nöqtəsi xəbər verir ki, sözügedən dəyişikliklə bağlı qərarı Baş nazir Əli Əsədov imzalayıb. Sənədə əsasən Azərbaycanın işğaldan azad edilmiş rayonları da sözügedən sənədə daxil edilir. Azərbaycanın işğaldan azad edilmiş kənd ərazilərində vahid şəhər salma əsaslandırılması üçün bu qaydalara göstərilən layihə tapşırığının Dövlət Şəhər Salma və Arxitektura Komitəsi tərəfindən hazırlanmasına yol verilir. Bu hallarda şəhər salma əsaslandırılması Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin sifarişi əsasında tərtib edilir. Həmin sənədlərin hazırlanması şəhərlər salma və tikinti məcəlləsindən uyğun olaraq dövlət vəsaiti hesablarına maliyyələşdirilir. Ermənistan həm Gürcüstanla, həm də Azərbaycanla siyasi, diplomatik, iqtisadi münasibətlərin inkişafına ehtiyac duyur. Axar nöqtəsi xəbər verir ki, bunu Ermənistan Prezidenti Armen Sarkisyan Gürcüstana səfəri zamanı deyib. O bildirib ki, hazırda dalanda olan Ermənistan nəqliyyat yollarının açılmasında maraqlıdır. Amma bəzi çətinliklər mövcuddur. Yolların açılmasından əvvəl çoxlu addımlar atılmalıdır. Amma Ermənistanın həm Gürcüstanla, həm də Azərbaycanla daha fəal siyasi, diplomatik, iqtisadi münasibətlərinin inkişafına ehtiyacı olduğu da faktdır. Türkiyəyə turizmlə bağlı tətbiq edilən qadağaların iki tərəfli əlaqələrə heç bir aidiyyatı yoxdur. Pravda nöqtəsi Hürriyyətə istinadən xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putinin mətbuat katibi Dmitri Peskov Türkiyəyə uçuşların məhdudlaşdırılmasının iki ölkələrin əlaqələrinin təsiri ilə bağlı sualı cavablandırarkən deyib. İki ölkə arasında əlaqələrin pisləşdiyi barədə iddiaları rədd edən Peskov bildirib ki, Rusiyanın Türkiyə ilə əlaqələri inkişaf edir. Onun sözlərinə görə məlum qadağalar iki dövlətin əlaqələrinə soyuqluq gətirməyib. Bu, tamamilə Türkiyədə pisləşən pandemik vəziyyətlə bağlıdır. Peskov qeyd edib ki, Türkiyə rəhbərliyi Rusiyanın qərarına anlayışla yanaşıb. Əlbəttə, Türk ortaqlarımız öz vətəndaşlarımız üçün narahatlığımızı anlayırlar. Əslində, ortaqlıq da budur. Bu qərar Türkiyə ilə Rusiya arasındakı əlaqələrdə soyuqluq yaranır anlamına gəlirmi? Sualına cavabında mətbuat katibi deyib, əlbəttə xeyir. Peskov Türkiyə-Ukrayna münasibətlərinə dair sualı da cavablandırıb. O bildirib ki, qonşu ölkələrlə əlaqələri necə qurmaq Türkiyənin suveren hüququdur. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan və Ukraynanın dövlət başçısı Volodymyr Zelenski arasındakı görüşlər iki tərəfli əlaqələrə aiddir. Separatçı başı Araya Kartunyanla bağlı cinayət işi açılıb. Konkret nöqtəsi
News Armenian yüqdam saytına istinadən xəbər verir. Məlumata görə Ermənistan Baş Prokurorluğu Artunyanı cinayət işi ilə bağlı sorğuya çağıracaq. Bildirilib ki, onun barədə cinayət işi Ermənistan Cinayət Məcəlləsinin 312-ci maddəsinin 1-ci hissəsi ilə nəzərdə tutulmuş cinayət əməlinə görə Konstitusiya quruluşunun devrilməsi ilə başlanılıb. Artunyanın nə zaman dinləndiriləcəyi barədə əlavə məlumat veriləcəyi qeyd olunub. Xaçmaz rayon polis şöbəsinin əməkdaşları vətən müharibəsi zamanı Topçu Vüsal kimi tanınan əsgər Vüsal İslamoğlu Şah Kərimov ilə görüşüblər. Bu barədə Axar.az-a Daxili İşlər Nazirliyinin mətbuat xidmətində məlumat verilib. Bildirilib ki, İgid Topçu ilə görüşən rayon polis şöbəsinin rəis müavini Vüqar Orucov və şöbənin əməkdaşı İlfan Əhmədov 30 ilə yaxın işğalda olan torpaqlarımızın, cəsur oğullarımızın canı və qanı bahasına azad edildiyini qeyd edib. O, müharibə zamanı silahlı qüvvələrimizin, qorxmaz döyüşçülərimizin göstərdikləri hünəri xalqımızın qəhrəmanlıq tarixinin mühüm səhifəsi kimi dəyərləndirib. Qələbənin əldə olunmasında qiymətləri olan hər bir hərbi qulluqçunun fədakarlıqlarının daim xatırlanacağını bildirib. Xatırladaq ki, Xaçmaz rayonunun Qusarçay kənd sakini Şah Kərimov evinə məzuniyyətə gəlib. Qeyd edək ki, Vətən müharibəsi dövründə Azərbaycan xalqı Şah Kərimovu Müdafiə Nazirliyinin yaydığı videodan tanıyıb. Top atəşini yerinə yetirdikdən sonra cəsur duruşu ilə İgid Azərbaycan əsgərinin simvoluna çevrilən 19 yaşlı əsgər barədə video və fotolar qısa müddət ərzində sosial şəbəkələrin və medianın gündəminə çevrildi. Mediada şərti olaraq Tərtər işi adlandırılan sensasiyon hadisələrin detalları açıqlandıqca Azərbaycan hakimiyyətinə tənqidlər artmağa başlayıb. Dünyanın nüfuzlu insan haqları təşkilatından biri olan İşkəncələr Əleyhinə Beynəlxalq Komitə Tərtər işi ilə bağlı hesabat yayaraq hərbçilərə verilən dəhşətli işkəncələri açıqlayıb. İşkəncə faktlarına görə ittiham olunan Azərbaycanın hərbi prokuroru Xanlar Vəliyev Günün Səsi nöqtə.info-nun sorğusuna cavab verib. Hərbi prokuror bildirib ki, bu barədə iddiaları qəbul etmir. Mən bu iddiaları eşitmişəm, amma yalandır. Ümumiyyətlə hesab edirəm ki, bu nağıldır və kim danışırsa nağıl söyləyir. Konkret faktları hərbi prokurora xatırlatsaq da, ancaq Xanlar Vəliyev, mətbuat xidmətimə müraciət edin, geniş açıqlama alın deyərək telefonun dəstəyini asıb. Qeyd edək ki, 2017-ci ilin may ayında Baş Prokurorluq, Dövlət Təhlükəsizlik Xidməti, Müdafiə Nazirliyi və Daxili İşlər Nazirliyi birgə bəyanat verərək, hərbçilərin Ermənistan xüsusi xidmət orqanlarının xeyrinə casusluq ittihamı hamilə tutulduğunu bildirdilər. Daha sonra 2019-cu ildə tədricən daha geniş ictimaiyyət rəsmi və qeyri-rəsmi olaraq casusluqda şübhəli bilinən hərbçilərə qarşı işlərin detallarını xüsusən də 2017-ci ilin may və iyun aylarında edilən kütləvi işgəncələri açıqlamağa başladı. Azərbaycan hüquq müdafiəçilərinin bildirdiyinə görə Azərbaycan Silahlı Qüvvələrinin 100-dən çox əsgər və zabitinə işgəncə verilmiş, 25 nəfər uzun müddətli həbs cəzası almış və ən azı 9-u işgəncədən ölmüşdür. Xüsusilə təqaüddə olan podpolkovnik Salih Qafarov əllərini və ayaqlarını bağlayıb, suda batırmış, cərəyan vermiş, dırnaqlarını çıxartmış, çənəsini sındırmış və əlləri bağlı insanı ikinci mərtəbədən atmışdır. Bunu məhkəməyə onun həyat yoldaşı eşitdiklərindən bildirmişdi. Bundan sonra komaya düşənə qədər işgəncə verməyə davam etmişdilər. Keçmiş bölük komandiri kapitan rütbəsi olan Vaqif Abdullayevin dediyinə görə, o aç saxlanılmış, çılpaq vəziyyətdə üzərinə soyuq su atılmış, elektroşok ilə işgəncə verilmişdir. Sonra isə ordudan qovulmuşdur. Təəssüf ki, hələ də Ermənistanın destruktiv münasibəti ilə üzləşməyə davam edirik. Buraya geri sabitlik yaradan addımlar və regiondakı sülh və təhlükəsizlik üçün ortaya çıxan perspektivləri pozan bəyanatlar daxildir. Axar.az xəbər verir ki, bu fikirlər Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun TRT Daşıda yayımlanan və münaqişə sonrası regiondakı reallıqlar barədə olan məqaləsində yer alıb. İlk üç tərəfli bəyanatın imzalanmasından sonra diversiya qruplarının Azərbaycan ərazisinə göndərilməsi və Azərbaycana qarşı terror aktlarının törədilməsi, bunun müqabilində həmin qrupların hərbi əsir kimi sərbəst buraxılmasının tələb edilməsi, habilə Azərbaycanın minalanmış ərazilərinin xəritələrinin verilməsi tələbinə məhəl qoymaması üç tərəfli bəyanatın həyata keçirilməsini təhdid edir. Bu mövqe həm də Ermənistanın Azərbaycanla münasibətlərini qarşılıqlı şəkildə suverenliyin, ərazi bütövlüyünün və beynəlxalq sərhədlərin toxunulmazlığının tanınması və hörmət edilməsi əsasları ilə normallaşdırmaq məsələsini
ölkəsində səmimiyyətinə ciddi şübhə yaradır, nazir bildirib. Eyni zamanda Xarici İşlər Nazirliyinin başçısı Azərbaycan tərəfinin BMT-nin başçılığı ilə beynəlxalq ictimaiyyətinin bölgədə mehriban qonşuluq münasibətlərinin bərpasına yönəlmiş üçtərəfli razılaşmaların həyata keçirilməsində mühüm rol oynamalı olduğuna qətiyyətlə inandığını vurğulayıb. Dinç, firavan və sabit gələcəyə yalnız birgə qətiyyət, dövlətlərin suverenliyinə və ərazi bütövlüyünə hörmət və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığı ilə bağlı beynəlxalq öhdəliklərə tam əməl edilməsi əsasında nail olmaq olar. Ermənistan bunu nə qədər tez dərk etsə, bir o qədər tez bölgədəki davamlı sülhün və inkişafdan da faydalanacaq, məqalədə bildirilir.